Yəni bir də mənim nə maraqlıdır? Siz çəkilişi, məsəl üçün çəkilişi production olaraq edirsiniz, amma özünüz çəkilmirsinizsə, bu başqa bir qiymətlərdir. Bəli. Özünüzlə çəkilirsinizsə, bu tamamilə başqa bir qiymətlərdir. Bəli. O qiymətləri kim düşünüb? Mən. Niyə o qədər baha? Baha baxırsınız, baha nə deyirsiniz? Mən özüm çəkilməmək üçün mən maksimum Mən özüm indi bax. qiyməti deməyəcəm. Sadəcə olaraq məndə olan məlumata görə siz həm çəkilərdə, həm çəkilişi özünüz çəkirsiniz, production, həm də özünüz çəkirsinizsə bu qiymət. Yəni mən ilk dəfə eşitdim ki, "A, bunlar belə nə vaxt belə qalxdılar?" Siz ona qalxmaq deyirsiniz, amma biz ona normal baxırıq. Yəni vacib deyil taleyə 100 bəbə reklam çəkdirəsiniz. Yox, Yox, mən heç çəkdirmək fikrində deyiləm. sizdən Sadəcə getmir olaraq söhbət, şirkətdən getmir. yəni mənə maraqlıdır ki, yəni o rəqəm də biraz Yəni... böyük şirkətlər üçün okey, problem deyil. Amma elə şirkət var ki, o sizi sevir və istəyir. Deyir ki, məsəl üçün mən taleyi görmək istəyirəm. Tale Amma özü bu bizə reklam uyğun istəmir. qiymət deyil, əlbəttə. Tale özü reklam istəmir. Yəni baxdıqca həvəsim var idi. Çünki mən bundan sonra müəyyən bəzi şirkətlər var ki, onlarla köhnə danışıqlarımız var. Çox güman onları çəkib təhvil verməyə borcluyam. Çünki söz danışmışıq. Amma bundan sonra reklam götürmək istəmirəm və ümumiyyətlə mən özümü reklamçı kimi görmürəm. Mən daha çox özümü serialda, filmdə görürəm deyə reklam qiymətlərini maksimum belə edirəm ki, daha az olsun. Bu biraz süni çıxdı ama. Alo. Bu deyəsən son müsahibə olacaq. Niyə? Bayaq özünüz dediniz. Kimə müsahibə istəyirsiniz? Xoşum gəlmir açıqdan.